Mən də dostlarım kimi mərkəzdə gedib oynamaq istəyirəm. Mən də məktəbə getmək istəyirəm, mənə kömək edin. Qazax rayon Azadlıq küçəsi ev 64-də yaşayan Lətif Qələndarov artıq 3 ildir ki, sol alın payında olan intraserebral şişdən əziyyət çəkir. Arzuolunmaz şişdən əziyyət çəkən Lətif təhsilini yarımçıq qoyub. 2001-ci ildə Qazaxdan adan olan Lətifgil ailədə 3 uşaqdılar. Lətifin valideynləri ayrılıb və 10 ildir ki, xalası Nüşabə Bağırovan himayəsində yaşayırlar. Nüşabə xanım özü də 1-ci qrup əlildir. Nüşabə xanımın dediyinə görə, Lətif əvvəl Gəncədə müalicə olunub, sonra isə Bakıda cərrahi əməliyyatı olub və 6-7 ay özünü yaxşı hiss etsə də, sonradan yenə halı pisləşib. Bu dəfə ailəsi onu Tiflis şəhərinə müalicə aparıb və orada cərrahi əməliyyatı olub. Əməliyyatdan 3 ay sonra Lətifin vəziyyəti daha da pisləşib. İndi də gəldi, sonra xəstəliyə düşdü, ayaqları tutuldu, geriyə bilmədi. Ondan sonra tam gözü tutuldu, nitqi də tutulmuşdu, indi təzərlikdə açılıb da, elə bir biraz olar. Heç nə, indi də bax belə də get-gedə də elə bir keçiş böyüyür. Bizim də daha o qədər maddi durumumuz yoxdur. Götürdüyümüz operasiyaların borcunun xərcinin altındayıq. Bu dəfə 4 dənə, 5 dənə kreditin altındayıq. Lətifin xalası Nüşabə xanımın dediklərinə görə, hər dəfə müalicəyə gedəndə rayon rəhbərliyindən onlara köməklik olunub. Özür sektorunda oxuyurdum. Əlaç olub. Yaxşı şahmat oynuyurdum. Heç inanmazdım ki, bu uşaq belə olsun. Çünki çox cəld uşaq olub. Bir dəqiqə bir yerdə dayanmayan uşaq olub. Hər şeyə maraqlı uşaq olub. İndi istəyərdim ki, kimlərsə kömək biləsinlər. Bunun indi deyirlər, müalicəsi İsrail'da tapılıb. İndi də müraciət eləmişəm ki, mən kaleska var, bəlkə qaldırsaq, ümid eləyirəm də Allahdan ümidimizi kəsməliyik. Qazax rayonunda fəaliyyət göstərən psixoloji yardım mərkəzinin əməkdaşları da Lətifin vəziyyətini öyrənməyə gəliblər. Biz bugün Lətif kimdə olduq və tanışlıq əsasında Lətifin 2 dəfə cərrahiyyə əməliyyatı olduğu sənədləri nəzərdən keçirdik. Onun ailənin maddi durumunu da gördük. Üçüncü cərrahiyyə əməliyyatı olunması üçün maddiyyata ehtiyacı vardır. Biz də Əli Qadın Cəmiyyəti adından ümid edirik ki, kömək edəcək Lətifə və onun yenidən sağlam həyata qayıtmasına ümidimiz var. Biz Lətiflə tanış olduq. Onun himayəsində, Nüşabə xanımın himayəsindədir. Nüşabə xanım da Əli Qadın olaraq biz cəmiyyətimiz adından ümid edirik ki, onlara kömək edəcək. Lətif Qələndarovun adına bank hesabı açılıb, gələcək nəskəri olan Lətifin sağalması üçün lazımi orqanların yenə köməklik edəcəyini ümid edirik.